Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Bugün Rusiya sülh məramları Qarabağda təlimlər keçiriblər. Rusiya Müdafiə Nazirliyindən verilən məlumata görə Xocalı Hava Limanında Mi-8 Terminator vertolyotu ilə ordu aviasiya pilotlarının, hərbi qulluqçularının və xüsusi təyinatlı dəstənin tibb mütəxəssislərinin iştirakı ilə hər cür vertolyota quraşdırmaq üçün hazırlanmış iki yerli tibbi modulu olan Mi-8 AMTŞ vertolyotu ilə yaralıların uzaq bölgədən təxliyəsi üzrə normativlər keçirilib. Xatırladaq ki, bu təlimlər 10 noyabr 2020-ci il 3 tərəfli bəyannamənin Qarabağ ərazisində istifadə oluna biləcək hərbi texnikası ilə bağlı bəndini pozur. Belə ki, nəqliyyat hücum helikopterləri sülh məramlıların yerləşdiyi ərazidə hərbi texnika siyahısına daxil edilməyib. Azərxalçı ASC-nin idarə heyətinin sabiq sədri Vidadi Muradovun əmlakına həbs qoyulub. Baş prokurorluğun mətbuat xidmətindən verilən məlumata görə, istintək zamanı dövlətə dəymiş siyanın ödənilməsi məqsədi ilə təqsirləndirilən şəxs Vidadi Muradov və onun ailə üzvlərinin adlarına olan ümumi dəyəri 30 milyon 587 min manat təşkil edən yaşayış və qeyri-yaşayış sahələri, habelə Azər İlmə MMC-nin səhm paylarının və aktivlərinin üzərinə məhkəmə qərarı ilə həbs qoyulması təmin edilib. Vidadi Muradovla birgə cinayət əməllərinin törədilməsində iştirak etmiş digər şəxslər barəsində cinayət işi ayrıca icraata ayrılaraq istintaq davam etdirilir. Vidadi Muradovun cinayət işi üzrə ibtidai istintaq isə yekunlaşdırılaraq Bakı Ağır Cinayətlər Məhkəməsinə göndərilib. Şəkidə sabiq bələdiyyə sədri barəsində cinayət işi başlanılıb. Şəki rayon prokurorluğundan verilən məlumata görə araşdırmalarla müəyyən edilib ki, İncə bələdiyyəsinin sabiq sədri Qafqaz Musayev öz qulluq səlahiyyətlərindən sui-istifadə edərək bir neçə şəxsə kənd bələdiyyəsinin mülkiyyətində olan torpaq sahələrini mülkiyyət və icarələrinə verəcəyinə dair yalan vədlər verib və xeyli miqdarda pulları dələduzluq yolu ilə ələ keçirib. Eyni zamanda araşdırmalarla torpaq sahəsi ayrılan 7 nəfər şəxs tərəfindən bələdiyyə büdcəsinə ümumilikdə 2086 manat məbləğində pul ödənilsə də, həmin şəxslərə torpaq sahəsinin ayrılması ilə bağlı bələdiyyə iclasında qərar qəbul edilməməsi, eyni zamanda bələdiyyə büdcəsindən 2158 manat pulun mənimsənilməsi müəyyən edilib. Faktla bağlı Şəki rayon prokurorluğunda Cinayət Məcəlləsinin şəxs tərəfindən öz qulluq mövqeyindən istifadə etməklə təkrar xeyli miqdarda dələduzluq törədildikdə, şəxs tərəfindən öz qulluq mövqeyinə istifadə etməklə təkrar mənimsəmə törədildikdə və vəzifə səlahiyyətlərində sui-istifadə maddələri ilə cinayət işi başladılıb. İran Xarici İşlər Nazirinin müavini Məhəmməd Kazım Səccadpur Bakıya gələcək. İranın Azərbaycandakı səfirliyindən verilən məlumata görə İran rəsmisinin Azərbaycana səfərinin əsas məqsədi Azərbaycan və Türkiyənin araşdırma mərkəzləri arasında keçirilən 3 tərəfli görüşdə iştirak etməkdir. İran rəsmisinin Bakıya səfəri 3 günlük olacaq. Səccadpur elm iclasında iştirak etməklə yanaşı Azərbaycanın bəzi rəsmiləri ilə də görüşəcək. ABŞ-da yerləşən Freedom House Beynəlxalq Hüquq Müdafiə Təşkilatı sentyabrın 21-də illik internet azadlığı 2021 hesabatını dərc edib. Hesabatda dünyanın 6 regionunda 70 ölkədə internet azadlığı sahəsində vəziyyət təhlil edilib. Azərbaycan 35 balla yenə internetin azad olmadığı ölkələr siyasına daxil edilib. Qazaxıstan, Belarus, Rusiya və İran da bu kateqoriyaya aid edilib. Gürcüstan və Ermənistanda vəziyyət isə daha yaxşıdır. Ən çox pisləşmə isə Miyama, Belarus və Uqadnada qeyd alınıb. Burada dövlət orqanları seçki və konstitusiya böhranları zamanı zorakılıq tətbiq ediblər.
Amerika Prezidenti Joseph Biden Ermənistanın müstəqilliyi münasibəti ilə Başnazir Nikol Paşinyana təbrik məktubu göndərib. Maraq doğuran Joseph Bidenin Paşinyana göndərdiyi təbrik məktubu deyil, təbrik məktubunun içərisində yazılan sözlərdir. Belə ki, prezident məktubunda yazıb. Stat: Erməni xalqı faciəvi insan ölümlərinə səbəb olan Dağlıq Qarabağdakı hərbi əməliyyatlar daxil olmaqla müxtəlif çağırışlarla üzləşib. Erməni xalqının ağrısını paylaşmaqla biz ATƏT-in Minsk qrupu formatında və digər çərçivələrdə Ermənistan hökuməti ilə işləməyi davam etdirəcəyik ki, regionun sabitliyinə və münaqişənin nizamlanmasına töhfə verək. Joseph Biden eyni zamanda məktubunda Azərbaycanda saxlanılan erməni əsirləri mövzusuna da toxunub. Deyib ki, ABŞ Azərbaycanda saxlanılan erməni əsirlərin azadlığa buraxılması istiqamətində səylərini davam etdirəcək. Xatırladaq ki, Azərbaycanda saxlanılan erməni hərbi qulluqçuları Azərbaycan hökuməti terrorçu diversant adlandırır. Ermənistan isə onları hərbi əsir sayır və azadlığa buraxılmasını tələb edir. Və sonda sabaha olan hava haqqında məlumatı diqqətinizə çatdırırıq. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, sentyabrın 22-sində Bakıda və Abşeron yarımadasında hava şəraiti dəyişkən buludlu olacaq, arabir tutulacaq, əsasən yağmursuz keçəcək. Gündüz yarımadanın bəzi yerlərində qısa müddətli az yağış yağacaq. Şimal-qərb küləyi gündüz cənub-şərq küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 19-22, gündüz 26-28 dərəcə isti. Bakıda gecə 20-22, gündüz 26-28 dərəcə isti olacaq. Atmosfer təzyiqi normadan aşağı 759 mm civə sütununa 755 mm civə sütununa dək enəcək. Nisbi rütubət isə 60-70% təşkil edəcək. Tibbi metroloji proqnoza gəlincə, Abşeron yarımadasında metroloji amillərin zəif və mülayim tərəddüdü gözlənilir ki, bu da mütəxəssis insanlar üçün əsasən əlverişli olacaq. Azərbaycanın rayonlarında da hava əsasən yağmursuz olacaq, lakin axşam bəzi dağlıq ərazilərdə şimşək çaxacaq, arabir yağış yağacaq. Səhər dağlarda duman olacaq, şərq küləyi əsəcək, havanın temperaturu gecə 16-21, gündüz 30-34 dərəcə isti, dağlarda gecə 11-16, gündüz 16-21 dərəcə isti olacaq. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.